Aviomobilizm Derneğinin uşaqları ilə söhbət edir. Və baxın görün həmin o uşaqlar necə iddialı öz milli layihələrini ortaya qoydular. Çox maraqlı materialda izləyin. Amma bu modellər real təyyarələrin kiçik oxşarlarıdır. Milli Aviasiya Akademiyasının Aviomodelizm Dərnəyinin üzvləri kiçik təyyarə modellərini böyük həvəslə və ustalıqla hazırlayır. Hər bir detal xüsusi yanaşma tələb edir. 2011-ci ildən laboratoriyaya rəhbərlik edən mütəxəssislərdən biri Aleksandr Genadyeviçdir. 1977-ci ildən Tu-154 təyyarələrində bort mühəndisi vəzifəsində çalışan Aleksandr hazırda təqaüdə çıxıb, lakin illərlə topladığı təcrübəsini tələbələrlə bölüşməkdən böyük zövq alır. Для того, чтобы радиоуправляемые модели, студенты сначала... Радиоидары olan modeller əvvəlcə kompüterdə simulyator vasitəsilə uçuş məşqi keçirlər. Hər şey real aviasiyada olduğu kimidir. Tədris, məşq prosesi və sonda uçuşlar. Üstəlik tələbələr hər bir detalı öz əlləri ilə yığır. Bu onlar üçün xüsusi əhəmiyyət daşıyır. Keçmiş bort mühəndisi deyir ki, hazırda tələbələr qarşısında duran əsas vəzifə real ölçülü modelləri yığmaq bacarığıdır. Çünki qrafika vasitəsilə hər hansı bir təyyarə modelini tələbələr asanlıqla düzəldir. Bu cür maket formaları Braziliyada yetişən Valsa adlı ağac növündən hazırlanır. Bu ağac növündən hazırlanan taxta material həm çox yüngül, eyni zamanda möhkəm və davamlı xüsusiyyətə malikdir. Bundan əlavə kiçik təyyarə modelləri ABŞ-dan sifariş edilən Yaponiya istehsalı mühərriklə təchiz olunur. Odur ki, havaya qaldırılan uçuş aparatları yüksək təyyarəçilik məharətinə sahibdir. Ən xırda yanlışlıq təyyarənin qəzaya uğramasına və bununla da dəyərli avadanlığın sıradan çıxmasına səbəb ola bilər. Bütün bunlar tələbələrin bu işə daha ciddi və məsuliyyətli yanaşmasını tələb edir. 2013-cü ildə Milli Aviasiya Akademiyasının məzunu olan Nəriman 6 ildir aviomodelçiliklə məşğuldu. Cessna 182 yüngül Amerikan təyyarəsinin radio idarə olunan oxşarı üzərində çalışan tələbə bu cür modelin hazırlanmasına 3 ildən çox vaxt sərf edib. Bundan sonra yani bizdə sahəmiz çox böyük. Yani radio modellərdən sonra bizdə pilotsuz təyyarələr var. Yani onu artıq putla yox. Biz onu kompüterlə idarə edirik. Hazırda pilotsuz təyyarələrin idarə edilməsi mexanizmlər üzərində çalışan tələbələr eyni zamanda yeni tip təyyarə modeli də hazırlayıb. Bu modelin real ölçülərini hazırlamaq isə gələcəyin işidir. Yay vaxtında Azərbaycanda aviada modelizm üzrə Respublika çempionatı keçiriləcək və bizim uşaqlar hazırlaşır ona və mən hesab edirəm ki, biz böyük uğurla çıxış edəcəyik. Akademiyanın magistr tələbəsi Qəzənfər İbrahimov Aviomodelizm Dərnəyində artıq 6-ya yaxın təyyarə modeli hazırlayıb. Hazırda ümumi təyinatlı Cessna 182 təyyarəsində pilot qismində təlim keçən Qəzənfər gələcəkdə sərnişin təyyarələrində pilot kimi karyera qurmaq niyyətindədir. Mənim fikrimdə var ki, indi daha çox sərnişin təyyarələri gündəmdədir. Boeing 787 Dreamliner kimi, Airbus 380 kimi təyyarələrin modelini hazırlamaq və uçuşunu yerinə yetirmək, yəni modelin uçuşunu. Kordalı və radio idarə olunan təyyarələri sınaqdan keçirmək üçün tələbələrə xüsusi uçuş zonası ayrılıb. Lakin bu cür sınaqları istənilən vaxtda keçirmək nəsib olmaya da bilər. Məsələn, kordalı, yəni daxili yanma mühərrikli və trosla idarə olunan modellər küləyin sürəti saniyədə 3-5 metrdən artıq olduğu halda çətin idarə olunur. Radio idarə olanlar isə küləyin sürəti saniyədə 5-7 metrdən artıq olduqda yüksək təyyarəçilik məharəti tələb edir. Bundan əlavə radio idarə olunan təyyarə modellərinin akademiyanın ərazisində havaya qaldırılması qadağandır. Çünki yaxınlıqda real təyyarələrin uçuş və enmə zolağı yerləşir. Bu tip modellərin səmaya qalxmasına yalnız paytaxtdan kənarda, xüsusi sahələrdə icazə verilir. Bu materiala baxıb, hala uşaqlığım yadıma düşdü.